Xidməti heyvanlar təlimatçılarının hazırlıq mərkəzində xüsusi kurslar təşkil edilib və gündəlik olaraq itlər, tank və piyada əleyhinə minaların tapılması vərdişlərinə yiyələnirlər. Əməkdaşımız Elgiz Nəbili təlimə mane olmamaq şərti ilə prosesi müşahidə edib. Belçika malinuası cinsindən olan it min axtarışı üçün sonuncu gedişini eləyir. Deməli, o artıq tapıb, gördüyünüz kimi, indi demək olar, minaya yaxınlaşır və ən əsas xüsusiyyəti, bax, o indi öz təlimatçısına sadəcə oturmaqla işarə verir və bununla da o bütün təhlükəsizlik qaydalarına riayət eləmiş olur. Min axtarışı itlərini mühafizə və iz axtarışı itlərindən fərqləndirən cəhət də məhz budur. O, aşkar etdiyi əşya barədə sahibinə səssiz, səmirsiz xəbər ötürür. Bu isə həm itin, həm də onun təlimatçısının təhlükəsizliyi üçün mühüm şərtdir. Belçika malinuası cinsindən olan dostumuz Çakla yanaşı daha 3 təlim görmüş it yaxın vaxtlarda işğaldan azad olunmuş ərazilərdə xidmətə başlayacaqlar. Onlar əsasən minaların təmizlənməsi prosesində iştirak eləyəcəklər. Çak. Beynəlxalq standartlara görə ərazinin təmizlənməsi üçün 2 qrupun işləməsi tövsiyə olunur. Bu halda sahə təhlükəsiz hesab oluna bilər. Hər bir it isə öz bələdçisinə tabidir və onlar ilkin itaət komandalarını mənimsəməlidir. Alman çoban itləri, Belçika malinoları, labradorlar, golden retrieverlər, hansı kurslara yarayan itlər seçilir, testlərdən keçdikdən sonra mütəxəssislər tərəfindən təlimatçılar və bələdçilər seçilib və mərkəzə çağırılır. Mərkəzə çağırıldıqdan sonra onlara o itlər təhkim edilir və 3 aylıq kurslar təşkil olunur. Bu kursların müvəffəqiyyətləri başa çatdıqdan sonra təyin olunmuş yerlərdə xidməti itlərlə birlikdə təlimatçılar və bələdçilər təyin olunmuş xidməti yerlərində gedib xidmətlərini davam etdirirlər. Kurslar müddətində itlərin qidalanması xüsusi diqqətdə saxlanılır. Eyni zamanda onların sağlamlığı da az əhəmiyyətli deyil. İtlərin həm valiyerlərdə, həm də mərkəzin baytarlıq məntəqəsində gündəlik müayinələr aparılır. Mülkidə itlər arasında görürsünüz, parvovirüs enteritdir, taundur, digər xəstəliklər ki var, onlar olur. Amma biz bizim mərkəzdə bu heyvanlara, xidməti itlərə qarşı vaxtında profilaktik tədbirlər, yəni peyvəndləmə tədbirləri aparıldığı üçün bizdə bu hallar müşahidə olunur. Əsasən müşahidə olunan hallardan travmalardır. Bunlardakı təlimlə əlaqədar baş verir. Ona qarşı müvafiq tədbirlər aparılır. Xidməti heyvanlar təlimatçılarının hazırlıq mərkəzində hazırda 5 sahə, narkotik, partlayıcı, mina, iz axtarışı və mühafizə itlərinin hazırlığı aparılır. Xidməti heyvanlar təlimatçılarının hazırlıq mərkəzi 2010-cu ilin may ayından fəaliyyət göstərir. Tam xidməti döyüş fəaliyyətinə dekabr ayından başlamışdır. Hərbi hissənin əsas təyinatı xidməti itlərin yetişdirilməsi, artırılması və gələcəkdə dövlət sərhəd xidmətinin mühafizəsində istifadəsi üçün sərhədlərə göndərilməsindən ibarətdir. Qeyd edək ki, mərkəzdə həm də damazlıq cins itlərin yetişdirilməsinə xüsusi əhəmiyyət verilir. Bu da gələcəkdə sərhədlərimizin daha əmin əllərdə və əmin pəncələrdə olduğuna ümid verir. Elgiz Nəbili, Etibar Qurbanov, Rizvan Əkbərli, İTV Xəbər.